Yəni birinci növbədə mən sizə nəyə görə dedim ki, təlbisiniz? Xəritələrin çoxunda Çala gölü gedir, çoxsunda da Flamingo gölü. Yəni Flamingo gölü adı ona görə verilib buna ki, qış vaxtında köçəri quş növləri Şirvan Milli Parkı ərazisində miqrasiya edərkən onlar burada qışlayırlar, bəziləri dincəlirlər 1-2 gün yenidən uçuşların davam edirlər, Türkiyə tərəfə gedən yani Flamingo qazı, deməli qazdı, qızıl qazın onun adı, ikinci adı. Deməli qızıl qaz 2003-cü ildə burada olan quş növlərini saydırmış, 230 növ quş növlərini, 50-60 növü burada gözlə görsənir. Binokuldan və yaxud yaxından da gözlə olurdu. Qalanlar ərazilərdə, başqa digər ərazilərdə, dəniz sahilində. Yəni cəmləşir. Bu quş növlərinin sayıqsı zamanı konkret bildiyim o bir hissədə gələcək istəqadiya. İnşallah burada mən danışdığımızı bir yaxın yapmaq. Həmin istəqadadan deməli orta hesabına götürəndə 500 metr sağ 500 metr yəni kvadratda olan quş növlərinin botanik cəhətdən bitki növləri səhra yarım səhrəyə aiddir. Morfoloji cəhətdən Araz zonasına aiddir bura. Cənub şərqi Şirvan zonasıdır. Ona görə də Şirvan qorunur. Bəli. Şirvan adı da hardan gəlir meydana? Şirvan adı görsəndiyi kimi gəlin zamanlarda 15-ci əsrə qədər bu ərazilərdə şirlər yaşayır. Şirlər yaşayır və Şirvandakı Manda əyalət birinci ərazımız var. Yaşayış yeridir. Həmin o şirlərin yaşayış yeri olur.
Ekoaləm İctimai Birliyi 10 il bundan qabaq, 2006-cı ildə yaranıb, o ildə dövlət qeydiyyatından keçib. Bu il bizim 10 illiyimizdir. İlk öncə özümüz haqqında məlumat verim. İndi az çox bacardığımızdan biz ekoloji maarifləndirmə ilə məşğuluq. Burada işlərimizdən qalan kitablarımız var, stendimiz var özümüzə aid. Maraqlanan tanış ola bilər orada. Onu deyim ki, bu illəri biz Azərbaycan Respublikası Prezidenti yanında Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə məktəblilərin milli parklar ərazisində ətraf mühiti müşahidə edərək öyrənilməsi layihəsini həyata keçirmişdir. Biz bu layihə çərçivəsində 3 milli parkı nəzərə götürmüşdür. Biri Şirvan Milli Parkını, biri Göygöl Milli Parkı, ikincisi Şahdağ Milli Parkını. Şirvan Milli Parkına biz Bakı məktəblərini, Bakı Anadolu Türk Lisesinin öyrəncilərini apardıq. Düzdür, Gəncədə və Vəndamda biz məktəbi seçmişdik internatdan. Amma Bakı məktəblərində, Türk məktəbində, Türk Anadolu liseyində bizim həmkarımız var, Məlahət xanım. O həmişə deyirdi ki, gəlin bizim məktəbdə də maarifləndirmə tədbiri keçirdi. Ona görə onu seçdik biz. Təşəkkür edirəm Məlahət xanıma da. Layihədən biz nəzərdə tutmuşduq ki, 10-15 nəfər təbiəti sevən uşaqlar, təbiət istiqamətində gələcək həyatını qurmaq istəyən uşaqlar, sənətini seçən uşaqları aparaq. Amma layihə o qədər böyük vüsət aldı ki, elə Türk Anadolu Lisesindən 26 uşaq getdi bizi. Bir avtobus olaraq apardıq Şirvan Milli Parkına. İndi icazə verin, əvvəlcə birinci məktəbimiz Türk Anadolu Lisesi olub. Biz orada iki şagirdimizə, hani o papta necə olur? İki şagirdimizə burada hazırlamışıq. Biz de o bizi adlarını bilmədiklərimizə də hazırlamışıq. İnşallah onları məktəbə gələndə verəcəyik. İndi məktəbin müdürü buradadır. Fatih Bey, Mustafa Raulə biz veririk bunu. Bir də Yeşim Yaşıltayaya. Saxla o budur. Həsənə burada təbiətin dostu sertifikatı təqdim edirik. Təbrik edirik. İnşallah yaradıcılığın uğurlu olsun. Sonra bizim təşkilatın üzvləri var. Xırdalan şəhərinin məktəbləri var burada balacalar, Mədinə xanımla Əli. Onlara da təbiətində, onların da gözəl şəkilləri var, bizim stenddə də var, yerdə də qoyulub. Onlara təqdim edirik. Mədinə xanım, buyursun. Təbrik edirəm səni. Söz vermək istəyirəm qonaqlarımıza. Şövkət müəllim Ekologiya Təbii Sərvətlər Nazirliyindən bizim ekspertimizdir. Samit bəy, yağızda sor. Bugün siz həyata keçirdiyiniz böyük bir layihənin müəyyən pilləsində, belə deyək də, müəyyən pilləsinə yekun vurursunuz. Mən məlumat üçün bildirmək istəyirəm ki, tədbir iştirakçılarına Ekologiya və Təbii Sərvətlər Nazirliyi əhalinin, ictimaiyyət nümayəndələrinin, xüsusən də məktəblilərin ekoloji biliklərinin artırılması, onlarda ətraf mühitlə bağlı dərk edici düşünmə qabiliyyətinin artırılmasına istiqamətlənən bütün tədbirləri həmişə dəstəkləyir. Bax, bu tədbir də bugün siz müəyyən pillədə, haradasa mərhələdə yekun vurduğunuz bu tədbir də o tədbirlər sırasındadır. Yəni, burada açıq aydın görünür ki, məktəblilər cəlb olunur, yetişməkdə olan gənc nəsil cəlb olunur və bunlarda birbaşa canlı təbiətlə ünsiyyət qurmaq, onların tanış olmaq, təbiətin rəngarəngiliyini görür, siz özünüz deyirsiniz. Əvvəl dedilər çöllükdür, sonra baxdılar ki, yox, burada təbiətdə qeyri-adi bir mənzərə var, qeyri-adi bir gözəllik var və onlar öz gözlərinlə görürlər və eyni zamanda bütün bunları görməklə, öz şəkillərini belə deyək, çəkməklə, onlar bir daha bu təbiətə öz gözləri ilə baxırlar, onu qiymətləndirirlər və eyni zamanda müxtəlif belə deyək, vasitələrdən istifadə edərək təbliğ edirlər, ictimaiyyətə çatdırırlar, məktəblərə çatdırırlar. Bu bizi çox sevindirir, çox yaxşı haldır və gələcəkdə də belə tədbirlərin həyata keçirilməsinə biz həmişə dəstək. Bizim milli parklarımızda onun gözəlliyini, onun rəngarəngliyini, onda ekskursiyaların təşkil olunması üçün Nazirlik həmişə öz dəstəyini əsirgəməz, yəni ki, həmişə hazırdır və hesab edirik ki, biz nəinki bu tədbirdə, biz əvvəldən də belə daimi əlaqəli işləmişik, Nazirlik olaraq bir daha sizə gələcək işlərinizdə uğurlar,
belə tədbirlərin daha tez-tez həyata keçirilməsi lazımdır. Çox sağ olun, təşəkkür edirəm. Bu sahə məni həmişə maraqlandırır. Çünki biz elə bir zamanda yaşayırıq ki, insanlar sanki öz, necə deyim, təbiətə münasibətdə tam istədiyimiz münasibətdə deyilir. Yəni, çox vaxt biz unuduruq ki, bizi dünyaya gətirən, yaradan bu təbiətdir və göydəki Allahdır. Fatih Bey'e söz veriyorum. Ben bir iki düzeltme yapayım öncelikle. Okulumuz Bakü Türk Anadolu Lisesi diye tanınıyor ama içerisinde 3 tane okul var. Birisi Bakü Türk İlkokulu, birisi Bakü Türk Ortaokulu, birisi de Bakü Türk Anadolu Lisesi diye geçiyor. Biz Bakü Türk Ortaokulu olarak bu faaliyete katıldık. Öğrencilerimiz hatta az önce de söylendi, beklenenden daha fazla bir rağbetle. Biraz mahcup oldum, otobüste yer mi kalmadı diğerlerine diye. Bir taraftan da sevindim bu kadar büyük istek duymuş olmalarına. Hakikaten de yani insana karşılıksız en fazla imkan veren, en fazla nimet veren şey tabiat. Ama insanların da en az kıymetini bildiği şey tabiat maalesef. Yani en nankörce davrandığımız, bazen hayvanlardan oradan buradan örnek veririz nankör diye ama galiba herhalde biz onlardan da nankörüz tabiata karşı. Onu da deyim ki, Həsən müəllim Qarabağ qazisidir. Təşəkkür edirik. Sevil xanımın həqiqətən də bu neçə illərdə tanıdığım illərdən çox uğurlu bir-birinə rəngarəng layihələr olubdur. Bu günlərimdə həqiqətən də burada dünən soruşandakı Sevil xanım tədbirin quruluşu necə olacaq? Dedi ki, sənin üçün sürpriz olacaqdır. Demirəm. Həqiqətən də daxil olanda çox bir sürprizlə qarşılaşdım. Belə hadisələr, yəni olur, amma demək ki, nasıl ki, olmur. Amma bu çox nadir hallarda, özdə bu bağda. Bu bağın özünün bir gözəlliyi, əhəmiyyəti var. Çünki ekoloji cəhətdən burada xeyli ağaçlar var. Və Sevil xanım da mən biləm ki, belə bir nadirliyi, incəliyi sevən bir adamdır. Bizim layihəmizin həyata keçməsində maliyyə dəstəyi göstərən, bizim fikirlərimizi hər zaman dəstəkləyən Dövlət Dəstəyi Şurasında burada Mirzə bəy iştirak edir. İndi istəyirəm o sözü ona verək. Buyur Mirzə bəy. Çox sağ ol Sevil xanım. Məndən qabaq bizim dostlarımız hər şeyi ifadə elədilər. Fatih bəy də çox gözəl vurğuladı təbiətlə bağlı. Yəni sizin bu həyata keçirdiyiniz layihə həqiqətən də maraqlı. Yəni xüsusilə də uşaqlarla keçdiyinə görə iki qat maraqlıdır. Uşaqları təbiət qoynuna aparmaq. Yəni bu təbiət həqiqətən də, yəni bu Allah Taala'nın bizə bəxş elədiyi, yəni yer üzündə həqiqətən də cənnətdir. Yəni bunun qədrini bilmək lazımdır. Yəni bunu cənnəti də özümüz eləyə bilərik. Yəni bunu belə deyək, körrası cəhənnəmə də çevirmək yenə öz əlimizdə, insanların əlində olan bir şeydir. Yəni mən də çox söz deməyə ehtiyac yoxdur. Yəni təbiəti qoruyub təbiəti sevmək lazımdır. Yəni bu təbiətdə çünki biz yaşayırıq, bundan biz faydalanırıq. Ona görə də sizin bu layihənizdə sizə yenə uğurlar, gələcək fəaliyyətinizdə də uğurlar. Yəni gənclərimizi belə maarifləndirdiyinizə görə də bir daha sizə təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Dəstək götürsünüz.